Türkiye'nin Zonguldak vilayetinin Erikli rayonunda yerleşen mədəndə çökmə baş verib. Hadisə nəticəsində bir nəfər həlak olub. Məlumata görə dağıntılar altında qalan digər 6 nəfər xilas olunub və onlardan ikisinin vəziyyəti ağırdır. Zonguldak valisi Osman Hacı Bektaşoğlu bildirib ki, mədəndə 280 nəfər olub. O, partlayış və yangının olmadığını hadisənin tavanın çökməsi səbəbindən baş verdiyini qeyd edib. Əraziyə AFAD, təcili tibbi yardım, polis və xilas etmə qrupları da göndərilib.